Gəlin bütün bitki haqqında öyrəndiyimiz sintezə baxaq. Burada sol tərəfdə heyvan hüceyrəsi, sağ tərəfdə isə bitki hüceyrəsi verilmişdir. İlk növbədə hüceyrənin xaricinə baxaq. Burada hər iki nümunədə hüceyrə xarici matriks görünür. Heyvan hüceyrəsində yaxud heyvan hüceyrəsinin xaricində bunu görə bilərik. Bundan başqa, bütün kollagen lifləri və digər qalan hissələri görürük. Bütün bu liflər hüceyrəni öz yerləşdiyi yerdə saxlayır və digər hüceyrələrin də bir-biri ilə əlaqəsini təmin edir. Daxilində nə yerləşməsindən asılı olaraq bu liflər hüceyrə daxilində müxtəlif hissələrin bir-biri ilə əlaqəsini yarada bilər. Beləliklə, bu hüceyrə xarici matriksdir. Burada bitki hüceyrəsinin hüceyrə xarici matriksi və digər komponentlər də vardır. Onlar bu hüceyrə divarına aiddir. Hüceyrə divarı bitki və heyvan hüceyrələri arasında əsas fərqdir. Deməli, hüceyrə divarı bitki hüceyrəsinə aiddir. Heyvan hüceyrəsi hüceyrə divarına malik deyil. Əgər biz bir təbəqə dərinə getsək, plazma membranının və hüceyrə membranının hər iki hüceyrədə olduğunu görəcəyik. Həm heyvan hüceyrəsinin, həm də bitki hüceyrəsinin plazma membranı var. Əslində, onların hər ikisi də tunellərə qonşu hüceyrələr, yaxud qonşu hüceyrələr arası tunellərə malikdir. Biz bunu bitki hüceyrə divarına aid videodan öyrənmişdik. Bunların hər ikisi plazmodesma adlanır. Gəlin bunlardan tamamlanmış birini görmək üçün qonşu hüceyrələri də çəkməyə çalışaq. Plazmodesma heyvan hüceyrəsində hüceyrələr arası boşluqdur. Bunlar həm də qonşu hüceyrələr arasındakı tunellərdir. Beləliklə, hüceyrələr arası boşluqlara plazmodesma bitki hüceyrəsində çox rast gəlinir. Hüceyrələr arası boşluq sözü gedən tiplərdə çox vacib ola bilər. Heyvan hüceyrələrində, xüsusilə də ürək hüceyrələrində hüceyrələr arası boşluqlar səbəbindən qonşu hüceyrələr arası elektrik siqnalları toxumaya ötürülür və qonşu hüceyrələrə əlaqələnmək zamanı olduğunu bildirir. Bu, heyvan hüceyrəsinin uyğun tipi üçün çox vacibdir. Gəlin daha dərindən fikirləşək. Çəkdiyimiz bütün membran quruluşları hüceyrə xarici ikiqat lipid və ya fosfolipid örtüklüdür. Əgər burada bunu böyütmüş olsaq, bu, bir lay kimi görünəcək. Bu, həqiqətən də fosfolipidlərdir. İki qat fosfolipid layı, hidrofil başlıqları ilə xaricə, hidrofob quyruqları ilə daxilə yönəlibdir. Bütün bu membranların lipid layları iki qat lipid laylardır. İndi hüceyrənin daxilinə keçirik. Hər iki hüceyrə, hüceyrə skeletinə malikdir. Burada sitoskelet, burada mikroflament saplar var. Burada kifayət qədər sadə görünüşlü diaqramın olmasını istəyirik. Burada mikroborucuqlar və həmçinin aralıq liflər də ola bilər. Bütün bunlar haqqında digər videolarda danışırıq. Gəlin, məsələyə daha da dərindən baxaq. Heyvan hüceyrəsində sentromerlər var və onlar mikroborucuqların təşkilində mühüm rol oynayır. Biz bunları mitoz haqqında danışanda çox görəcəyik. Bunları bitki hüceyrəsində görmürük. Onlar mikroborucuqların təşkilində mühüm rol oynayır. Xüsusilə də mitoz haqqında düşünəndə bunu deyə bilərik. Gəlin buradakı başqa fərqlərə baxaq. Sizin nəzərə almalı olacağınız ən vacib şey bu böyük yumurtaya oxşayan mavi şardır və bu yaşıl hissəyə daxil deyil, onun arxasındadır. Bu bir qayda olaraq bitki və göbələk hüceyrəsi ilə əlaqədardır. Bu mərkəzi vakuoldur. Mərkəzi vakuol
maye saxlaya bilir. O həmçinin fermentlər də saxlaya bilər. Ona qalıqları depolaşdıran yer kimi də baxmaq olar. Onlar bitkinin növündən və hüceyrəsindən asılı olaraq tipikdir. Onların müxtəlif vəzifələri ola bilər. Gəlin bunları qeyd edək. Bütün bu orqanoidlərə baxmağa davam edirik. Onların şəkil və ya diaqramını çəkə bilərik. Onların çoxunun funksiyası haqqında bildiyimizi düşünürük. Bu orqanoidlərin hər biri, xüsusilə də hüceyrə, aktual tədqiqat sahəsidir. Biz növbəti 10 illikdə daha çox yeniliklər, bütün bu orqanoidlərin etdiklərindən fərqli şeylər, məsələn, onların bir-biri ilə qarşılıqlı əlaqəsi, xəbərləşməsi üsulu və müxtəlif vəziyyətlərdə davranışları kimi şeylər kəşf edəcəyik. Biz hələ indi burada nə baş verdiyini başa düşməyə başlamışıq. Onun nə olduğuna və etdiyinə dair bir ideyamız var. Lakin gələn 10 illikdə digər şeylər öyrənəcəyik. Hüceyrənin müxtəlif struktur və funksiyaları mərkəzi vakuoldur. Bu, böyük olub, hüceyrə üçün struktural dayağı təmsil edir və qalıqların ehtiyatda saxlanılmasına kömək edir. Əslində, bəzi heyvan hüceyrələri də vakuola sahibdir. Ən yaxşı analog isə lizosomdur. Buradakı narıncı rəngdə olan lizosomdur. Lizosom və lizosom tullantıların kənarlaşdırılmasına xidmət edir. Heyvan hüceyrəsi zəngin fermentlər dəstəsinə sahibdir ki, bütün bu şeylər oraya daxil olaraq orada parçalanır. Onun nəzərə çarpacaq qədər aşağı, daha çox turş, pH göstəricisi var ki, orada qidalar parçalana bilsin. Daha sonra onların müxtəlif hissələri təkrar istifadəyə qaytarıla bilir. Qida hissələri buraya gələrək ya katalizə, ya da uyğun qaydada metabolizmə məruz qalırlar. Burada həmçinin peroksisomalar haqqında da danışa bilərik. Biz peroksisomaları hər iki hüceyrədə görürük. Onların bu cür adlandırılmasının səbəbi ilk tədqiq edənin bu cür deməsi olmuşdur. Turşu əmələ gəlmə reaksiyalarının getdiyi yerdə nə isə baş verir. Burada hidrogenin son məhsul olduğu görünür. Beləcə onlar onun adına peroksisomlar qoyublar. Biz hələ də bütün bunları dərk etmə mərhələsindəyik. Lakin bilirik ki, onlar uzun zəncirli yağ turşularını kəsməkdə çox vacibdirlər. Hətta hüceyrənin digər hissələrində daha faydalı ola bilərlər. Onların başqa vəzifələri də var. Lakin bu mexanizmlər haqqında hələ geniş biliyə malik deyilik. İndi isə bitki hüceyrəsi ilə heyvan hüceyrəsi arasındakı fərqlərə qayıdaq. Bunlar xloroplastlardır. Burada fotosintez prosesi gedir. İndi bunu bitki hüceyrəsində göstərəcəyik. Onlar burada yerləşir, törədir, qida maddələrini və ya günəş enerjisi hesabı ilə alınan karbon birləşməsi əmələ gətirir. Gəlin xloroplasta baxaq. Xloroplast buradadır. Biz bunu heyvan hüceyrəsində görmürük. İndi isə gəlin enerji haqqında danışaq. Biz hüceyrənin ATF fabrikinə hər iki hüceyrə tipində rast gəlirik. Bu, mitoxondridir və biz bunu hər iki hüceyrədə görürük. Hər iki hüceyrədə buna oxşar başqa şeylər də tapa bilərik. Biz bu hüceyrədə Holci aparatını görürük. Bu, ya hüceyrə boyunca, ya da hüceyrə xaricində zülalların paketləndiyi yerdir. Burada endoplazmatik şəbəkə də var. Biz dənəvər endoplazmatik şəbəkəni ayırd edə bilirik. Bu, membrandakı ribosomlarla bağlıdır. Bizim burada hamar hissəmiz də var ki, burada ribosom istehsal edilir. Burada hətta lipidlər də istehsal edilə bilər. Burada nüvə membranı da seçə bilərik. Bu, daxili nüvə membranıdır. Xarici membran endoplazmatik şəbəkə ilə sərhədlənir.
Bunu hər iki hüceyrədə görə bilərik. Daxilində isə DNT yerləşir. Bu, xromatin formasındadır. Burada mikroskopun göstərdiyi ekstra qalın bir sahə var. Bunu nüvə adlandırırıq. Bu, ribosom və ribosom RNT ilə bağlıdır. Burada həmçinin sərbəst ribosomlar da vardır. Beləliklə, bu hüceyrəyə, eukaryot hüceyrəsinə yüksək səviyyədə nəzər saldıq. Ümid edirəm ki, sizə heyvan və bitki hüceyrəsi arasındakı əsas fərqləri göstərə bildik.